Salamlar, vaxtınız xeyirli olsun, hörmətli tamaşaçılar. Səs televiziyasında 24 saat xəbərlər buraxılış efirdədir. Əvvəlcə günün əsas xəbər başlıqlarına qısa nəzər salaq. Prezident İlham Əliyev oktyabrın 1-də Rusiyanın Sankt-Peterburq şəhərinin qubernatorunu qəbul edib. Davudoğlu BMT-də Azərbaycanı müdafiə etdi. Azərbaycan sərhədlərinin qorunması Türkiyə üçün vacibdir. Rusiya Müdafiə Nazirliyi Suriyada IŞİD terror təşkilatının dağlıq yerdə yerləşən komanda məntəqələrinə və idarə qərargahına ölkənin hərbi təyyarələri tərəfindən endirilən zərbələrin video kadrlarını ictimaiyyətə təqdim edib. Gürcüstandan Bakıya gedən sərnişin avtobusu Tovuzda qəza törədib. Gəncədə isə avtomobil yolu süpürən qadını vuraraq öldürüb. Hindistanda ətraflı Ermənistan silahlı bölmələri cəbhənin müxtəlif istiqamətlərində 60 mm-lik mina atanlardan, qumbar atanlardan, həmçinin iri çaplı pulemyotlardan da istifadə etməklə sutka ərzində atəşkəs rejimini ümumilikdə 79 dəfə pozub. Azərbaycan silahlı qüvvələri əməliyyat şəraitini nəzərə alaraq düşmənin atəş nöqtələrinə, mövqələrinə və səngərlərinə 88 dəfə atəş zərbəsi endirib. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev oktyabrın 1-də Rusiya Federasiyası Sankt-Peterburq şəhərinin qubernatoru Georgi Paltaymçenkonun başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Azərbaycan Respublikası ilə Rusiya Federasiyası arasında iki tərəfli münasibətlərin bütün istiqamətlərdə, o cümlədən siyasi, iqtisadi, humanitar və digər sahələrdə uğurla inkişaf etdiyini bildirən Prezident İlham Əliyev, qubernator Georgi Paltaymçenkonun başçılıq etdiyi nümayəndə heyətinin ölkəmizə səfərinin Sankt-Peterburq şəhəri ilə gələcək əməkdaşlığın möhkəmləndirilməsi və bütövlüyü də Azərbaycan-Rusiya iki tərəfli münasibətləri çərçivəsində qarşılıqlı maraq doğuran məsələlərin müzakirəsi üçün yaxşı imkan yaratdığını vurulub. Dövlət başçıları, nazirlər və digər səviyyələrdə qarşılıqlı səfərlərin və görüşlərin önəmini qeyd edən Prezident İlham Əliyev, bu cür müsbət əlaqələr fonunda regional əməkdaşlığın möhkəmləndirilməsinin zəruri olduğunu deyib. Bu günlərdə Rusiyanın Yekaterinburq şəhərində keçirilən Rusiya-Azərbaycan regionlar arası forumuna toxunan dövlətimizin başçısı bu tədbirin artıq ənənəyə çevrildiyini vurğulayaraq, forumun regionların əməkdaşlığı ilə yanaşı iqtisadi layihələrin həyata keçirilməsi baxımından da əhəmiyyətli olduğunu qeyd edib. Dövlətimizin başçısı Azərbaycan ilə Rusiyanın Sankt-Peterburq şəhəri arasında əməkdaşlığın daha da genişlənəcəyinə ümidvar olduğunu bildirib. Sankt-Peterburq şəhərinin qubernatoru Georgi Paltaymçenko doğulduğu və onun üçün doğma olan Bakının son illər ərzində çox sürətlə inkişaf etdiyini məmnunluq hissi ilə vurğulayıb. Bakıda keçirilən 1-ci Avropa oyunlarının ölkəsində böyük maraqla izlənildiyini deyən qubernator, şəxsən Prezident İlham Əliyevin rəhbərliyi ilə bu tədbirə hazırlanan yüksək səviyyədə və keyfiyyət həyata keçirilməsinin mümkün olduğunu deyib. Sankt-Peterburq şəhəri ilə əməkdaşlıq məsələsinə toxunan Georgi Paltaymçenko bu əməkdaşlığın ənənəvi olaraq həmişə səmimi münasibətlərə əsaslandığını qeyd edib. Özündən əvvəlki qubernator Valentina Matyevnikonun bu əməkdaşlığa böyük önəm verdiyini vurğulayan Georgi Paltaymçenko əlaqələrimizin daha da möhkəmləndirilməsi işində səylərini əsirgəməyəcəyini bildirib. O, Sankt-Peterburq şəhərinin Azərbaycan ilə iqtisadi, ticarət və digər sahələrlə yanaşı gəmiqayırma sektorunda da əməkdaşlığın genişləndirilməsində maraqlı olduğunu deyib. Azərbaycan sərhədlərinin qorunması Türkiyə üçün vacibdir. Türkiyənin baş naziri Əhməd Davudoğlu BMT Baş Assambleyasındakı çıxışında belə deyib. Baş nazir bildirib ki, Azərbaycanın sərhədlərinin qorunması Türkiyə üçün əhəmiyyətlidir. Azərbaycan sərhədlərinin qorunması Türkiyə üçün vacibdir. Anadolu Agentliyinin xəbərinə görə bunu Türkiyənin baş naziri Əhməd Davudoğlu BMT Baş Assambleyasındakı çıxışında bildirib. Baş nazir deyib ki, Azərbaycanın sərhədlərinin qorunması Türkiyə üçün əhəmiyyətlidir. Kırım Tatarlarının qorunması da Türkiyə üçün kritik mövzudur. Davudoğlu BMT-nin yaradılma məqsədlərinin unudulmamalı olduğunu da vurğulayıb. Stat, BMT-nin nə üçün yaradıldığını unutmaq lazım deyil. Qayıq qəzası nəticəsində həlak olan və sahillərimizə gələn Aylanın cəsədi BMT-nin nə üçün var olduğunu göstərdi. Aylan bizim övladımızdır. Bütün insanlıq onun ailəsidir. Statın sonu. Rusiya Hərbi Hava Qüvvələri Suriya ərazisində IŞİD-ə qarşı əməliyyat zamanı təxminən 20 uçuş həyata keçirib. IŞİD-in mövqələrinə endirilən dəqiq zərbələr nəticəsində terror təşkilatının komanda məntəqələri, o cümlədən hərbi texnika cəmləmə nöqtələri, sursat və yanacaq sürtkü materialları, anbarları məhv edilib.
Rusiya Müdafiə Nazirliyi Suriyada IŞİD terror təşkilatının dağlıq yerdə yerləşən komanda məntəqələrinə və idarə qərargahına Rusiya hərbi təyyarələri tərəfindən endirilən zərbələrin video kadrlarını ictimaiyyətə təqdim edib. Bundan əvvəl Rusiya Müdafiə Nazirliyinin rəsmi nümayəndəsi General-Mayor Igor Konashenkov ölkə aviasiya qüvvələrinin Suriyadakı əməliyyat zamanı təxminən 20 uçuş həyata keçirdiyi barədə məlumat verib. IŞİD-in mövqələrinə endirilən dəqiq zərbələr nəticəsində terror təşkilatının komanda məntəqələri, o cümlədən hərbi texnika cəmləmə nöqtələri, sursat və yanacaq sürtkü materialları anbarları məhv edilib. Bütün zərbələr hava kəşfiyyatı və Suriya ordusu qərargahının təqdim etdiyi məlumatlar dəqiqləşdirildikdən sonra endirilib. Jalə Bayramlı, Səs TV. Gürcüstandan Bakıya gedən sərnişin avtobusu Tovuzda qəza törədib. Gecə saatlarında magistral yolun Dönük Qırıqlı kəndində qoyun sürüsünə girən avtobus heyvanlardan birini tələf edib, digərini isə yaralayıb. Gəncədə isə avtomobil yolu süpürən qadını vuraraq öldürüb. Gürcüstandan Bakıya gedən sərnişin avtobusu Tovuzda qəza törədib. Gecə saatlarında magistral yolun Dönük Qırıqlı kəndində qoyun sürüsünə girən avtobus heyvanlardan birini tələf edib, digərini isə yaralayıb. Sərnişinlə dolu olan avtobusun sürücüsü Qabil Əsədov yüksək sürətlə hərəkət etmədiyini deyib və çobanı məsuliyyətsizlikdə günahlandırıb. O qoyunları heyvanlar üçün ayrılan keçiddən deyil, avtomobillərin sürətlə hərəkət edən hissəsindən keçirməklə 40-a yaxın sərnişinin həyatını təhlükəyə atıb. Qəza zamanı xəsarət alan olmasa da bəzi sərnişinlər qəfil əyləcin basılması zamanı təşviş keçiriblər. Avtobus sürücünün sözlərinə görə xırda boynuzlu heyvanları keçiddən keçirməyən Rizvan adlı çoban səhvini başa düşüb və yaralı boynu da götürərək aradan çıxıb. Baş verən hadisə magistral yolda növbəti qəzaya da yol açıb. Ərazidə iki minik maşını toqquşub, xoşbəxtlikdən bu qəzada xəsarət alan olmayıb. Baş verən hadisələrlə bağlı Baş Dövlət Yol Polisinin əməkdaşları araşdırmalara başlayıb. Jalə Bayramlı, Kamran Əskiparalı, Rüfət Tağıyev, Səs TV, Tovuz. Gəncədə avtomobil yolu süpürən qadını vuraraq öldürüb. Hadisə Nizami məqbərəsinin yaxınlığında qeydə alınıb. Dayo markalı minik avtomobili hərəkətdə olarkən yolu süpürən qadını vurub. Qadın hadisə yerində dünyasını dəyişib. Avtomobil sonra yolun kənarında olan divara çırpılaraq yararsız hala düşüb. Maşında olan 3 nəfər müxtəlif bədən xəsarətləri alıblar. Yaralılar Gəncə şəhər təcili tibbi yardım xəstəxanasına yerləşdirilib. Faktla bağlı araşdırma aparılır. Jalə Bayramlı, İlham Məmmədzadə, Səs TV, Gəncə. Göygöl rayon mərkəzi xəstəxanasında talasemiya və hemofiliya kimi qan xəstəliklərindən əziyyət çəkən xəstələrə qan vermə aksiyası keçilib. Aksiyada 150 nəfərdən artıq insan iştirak edib. Yığılan qan nümunələri Respublika Mərkəzi Qan Bankına göndəriləcək və irsə qan xəstəliklərinin müalicəsində istifadə olunacaq. Göygöl rayon mərkəzi xəstəxanasında Azərbaycan Respublikası Səhiyyə Nazirliyi Elmi Tədqiqat Hematologiya və Transfüziyologiya İnstitutunun təşəbbüsü rayon icra hakimiyyətinin dəstəyi ilə talasemiya və hemofiliya kimi qan xəstəliklərindən əziyyət çəkən xəstələrə qan vermə aksiyası keçirilib. Bu aksiyada 150 nəfərdən artıq insan iştirak edib. Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin təsdiq etdiyi hemofiliya və talasemiyadan əziyyət çəkən uşaqlara qayğı dövlət proqramına uyğun olaraq keçirilən aksiyada rayonda fəaliyyət göstərən bütün idarə, müəssisə və təşkilatların işçiləri, gənclər, o cümlədən ictimaiyyətin nümayəndələri yüksək həvəslə və könüllü olaraq iştirak edərək qana ehtiyacı olan insanların köməyinə çatmaq üçün bu nəcif və humanist xarakterli aksiyaya qoşulublar. Bahadır Eyvazov adına Elmi Tədqiqat Hematologiya və Transfüziyologiya İnstitutunun nəzdindəki Mərkəzi Qan Bankı tərəfindən ezam olunan xüsusi tibb briqadasının həkim hematoloqlara tərəfindən hər bir donorun sağlamlığı öncədən müəyyən olunub. Onlardan qan analizi götürülərək sağlam olub-olmamaları müəyyənləşdirilib. Aksiyada 150 nəfərdən artıq insan iştirak edib. Yığılan qan nümunələri Respublika Mərkəzi Qan Bankına göndəriləcək və irsi qan xəstəliklərinin müalicəsində istifadə olunacaq. Həmin bu yığılan qan göndərilir Respublika Qan Bankına. Respublika Qan Bankından isə kimlərə ehtiyacdır? Yəni ən çox irsi qan xəstələrinə, talasemiya mərkəzinə göndərilir bu qan. Əvəzsiz olaraq xəstələrə il ərzində bir neçə dəfə həmən qan köçürülür. Bu qan vermə aksiyasında istər rayon ictimaiyyəti, istərsə də tibb işçiləri könüllü prinsip əsasında iştirak edirlər və əvvəldədən həmin insanların sağlamlığı həkimlər tərəfindən yoxlanılır. Əgər həmin vətəndaşlarda digər xəstəliklər olmasa,
həmən vətəndaşlardan qan götürülüb. Hər bir vətəndaşdan 200-300 mililitr qan götürülməklə bu prosedura davam etdirir. Bu birinci dəfə deyil, hər il olduğu kimi bu ildə Göygöldə bu tədbir geniş şəkildə həyata keçirilir. İştirakçılar qan xəstəliklərindən əziyyət çəkən uşaqlar üçün könüllü qan verməyin xeyirxah və savab işi olduğunu bildirib, belə aksiyalarda yaxından iştirak etməyin vətəndaşlıq borcu olduğunu qeyd ediblər. Jalə Bayramlı, İlham Məmmədzadə, Səs TV, Göygöl. Hörmətli tamaşaçılar, 24 saat xəbərlər buraxılışından bugünlük sizə çatdıracaqlarımız bunlar idi. Sağ olun, salamat qalın.